Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycan Respublikasının Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya Sülh Məramlıq Qüvvələrinin yeni komandanı General-Leytinant Gennadi Anaşkin ilə görüşüb. Müdafiə Nazirliyindən verilən məlumata görə görüşdə Rusiya Sülh Məramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki son vəziyyət müzakirə edilib. Görüşdə General-Leytinant Rüstəm Muradov da iştirak edib. 2020-ci ilin mayında DTX tərəfindən həbs edilən İmişlinin keçmiş icra başçısı William Hacivin cinayət işi üzrə məhkəmə prosesinin hazırlıq iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə keçmiş icra başçısı iştirak etməyib. Belə ki, onun ağciyər pnevmoniyasına yaxalandığı məlum olub. Bununla bağlı Bakı İstintaq Təcridxanasından məhkəməyə arayış göndərilib. Bu səbəbdən məhkəmə prosesi oktyabrın 8-inə kimi təxirə salınıb. Gürcüstanın baş naziri İrakli Qaribaşvili sabah Azərbaycana bir günlük səfərə gələcək. Səfərin məqsədi iki ölkə arasında iqtisadi əməkdaşlıq üzrə hökumətlər arası komissiyanın iclasında iştirak etməkdir. Gürcüstanın Bakıdakı səfirliyindən verilən məlumata görə Qaribaşvili eyni zamanda Azərbaycanın baş naziri, Milli Məclisin sədri və digər rəsmi şəxslərlə də görüşəcək. BMT baş katibinin nümayəndəsi Stefan Dujarik Azərbaycan və Ermənistanla bağlı bəyanat yayıb. Bəyanatda BMT-nin baş katibi Antonio Guterres'in ATT-nin Minsk qrupu həmsədrlərinin Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin 24 sentyabr 2021-ci il tarixində həmsədrlərlə birgə görüşü barədə bəyanatını alqışladığını bildirib. Baş katib Qarabağdakı hərbi əməliyyatlardan bir il sonra Xarici İşlər Nazirləri səviyyəsində bir baş əlaqələrin bərpasını yüksək qiymətləndirdiyini və bu cür səylərin həll olunmamış problemləri həll etmək və beynəlxalq səviyyədə əlaqələrin qurulmasında eləcə də bölgədə daimi sülhün əldə edilməsi üçün daha geniş dialoq çərçivəsində davam edəcəyinə ümid etdiyini bildirib. Bloger Ata Abdullayevin cinayət işi üzrə məhkəmənin vaxtı məlum oldu. Oktyabrın 8-də Bakı Ağır Cinayətlər Məhkəməsində keçiriləcək. Məhkəmə prosesinə hakim Fikrət Qədirov sədirlik edəcək. Cinayət işi üzrə 4 nəfər Əliyev Elmar Ziyafətoğlu, Babayev Cəmil Alimoğlu, Əliyev Elçin Qulamağoğlu və Həsənov Şahlar Şahmaroğlu zərər çəkmiş qismində tanınıblar. Xatırladaq ki, Ata Abdullayev mart ayında Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanılıb və ona Cinayət Məcəlləsinin qorxu ilə pul tələb etmə maddəsi ilə cinayət işi açılıb və Səbail rayon məhkəməsi tərəfindən həbs qət imkan tədbiri seçilib. Ermənistan prokurorluğu 2-ci Qarabağ müharibəsindəki məğlubiyyətə görə 800 şəxsə ittiham irəli sürüb. Məsələ ilə əlaqədar Ermənistan İstintaq Komitəsinin Baş Hərbi Tədqiqat Şöbəsində Milli Təhlükəsizlik Xidmətinin Təhqiqat Departamentində həmçinin Xüsusi Təhqiqat Xidmətində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb. Burada əsasən çağırış və hərbi hissələrin formalaşdırılması zamanı pozuntular, fərarilik, Dağlıq Qarabağdan Ermənistana qanun silah sursatın daşınması, çağırışdan yayınma, əmirlərin yerinə yetirilməməsi, hərbi növbəçilik qaydalarının pozulması və digər hallar araşdırılacaq. Həmçinin bölmələrin cənub istiqamətindəki hərəkətlərinin idarəçiliyi və Azərbaycan Silahlı Qüvvələrinin Ermənistan sərhədlərinə, Qarabağın mərkəzinə və Şuşa şəhərinə hücumla bağlı
episodlar araşdırılır. Məlumata görə araşdırılan məsələlərdən biri də Azərbaycan və Ermənistan rəhbərləri arasında Qarabağdakı ərazilərin güzəştə gedilməsi üçün bir neçə milyard dollarlıq sövdələşməyə dair danışıqların aparılması iddialarıdır. Qarabağın cənubunda və Şuşa istiqamətindəki hadisələrlə bağlı cinayət işində separatçıların lideri Arayik Artunyanın və onun köməkçilərinin də adı keçir. Və sonda havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sentyabrın 29-unda Bakıda və Abşeron yarımadasında hava yağmurlu keçəcək. Şimal qərb küləyi əsəcək. Havanın temperaturu 15-17, gündüz 19-21 dərəcə isti. Bakıda gecə 15-17, gündüz 19-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Tibbi meteoroloji proqnozu gəlincə isə sentyabrın 29-u və 30-unda Abşeron yarımadasında tutqun və rütubətli hava şəraiti gözlənilir ki, bu da meteohəssas insanlarda narahatlıq yaradacaq. Azərbaycanın rayonlarında da sabah bəzi yerlərdə şimşək çaxacaq, arabir yağış yağacaq, ayrı-ayrı yerlərdə leysan xarakterli olacaq, dolu düşəcəyi ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 12-16, gündüz 17-22, dağlarda gecə 4-8, gündüz 8-13 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.